الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهدي الله فلا مضل له ومن يضلل فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن سيدنا محمدا عبده ورسوله اللهم صل وسلم على سيدنا محمد وعلى آله وصحبه أجمعين أما بعد فيا عباد الله اتقوا الله وأطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وما خلقت الجن والإنس إلا ليعبدون من insanları ve cinleri ancaq mənə ibadət etmək üçün yaratdım, buyurur Allah Taala Zariyat surəsinin 56-cı ayət-i kərməsində. Qardaşlar, ümumən insanlığın, kiçik bir çevrədə də bu məscidə toplanan bizlərin, bir hissəmizin peşman olduğu bir şey var. Bir hissəmizin qədrini bilmədiyi bir şey var və hər birimizin üstünə düşən ayrı bir məsuliyyət var ki, gələcək nəsillərə yaxşı bir cəmiyyət, yaxşı bir gələcək qoyub gedə bilmək naminə. Hər kəsin bu yolda, bu istiqamətdə, ümmətə istiqamət verməkdə bir rolu var. Bu nədir, qardaşlar? Bir çoxumuz heyfslənirik keçmişimizdən. Yəni, cavan vaxtı belə idi. Cavan vaxtı belə olsaydı, belə olardı. Ah, əlimdə güc, qüvvət olan vaxtı. Və hal-hazırda o cavan olanların bir çoxu onun dəyərini, qiymətini bilməməkdədir. Təbii ki, bu Allaha ibadət eləmə, dini yaşama, ümmətə faydalı olma istiqamətində deyilən bir şeydir. Çünki insanoğlu əlindəki nemətin qədrini, nemət çıxmamış bilməz yəni. Bu sağlamlıq ola bilər, bu cavanlıq ola bilər, bu maddi imkanlar ola bilər və yaxud da atasının, anasının sağ olduğu vaxt. Onların dəyərini bilməyə bilər. Amma əldən çıxandan sonra artıq gecdir. İnşallah gələcək nəsillərimizə, övladlarımıza biz valideynlər və yaxud da gənc təbəqə dediyimiz o gənclər necə bir gələcək istəyir, necə bir cəmiyyət istəyir və yaxud da o necəliyini necə biz təmin eləyə bilərik. Ki, Abdurrahman bin Avf kimi bir insan 15 yaşında gəlir, Rasulullah əlin verir, beyyət edir. 13 yaşında, 14 yaşında səhabələr gəlirdi, beyyət edirdi, iman edirdi. Döyüşlərə qatılmağı istəyirdi. 13, 14, 15 yaş, qardaşlar. Bugün cəmiyyətimizdə bu gənclərin arasında döyüş olmasın. 14, 15 yaşında, 16 yaşında bir gənc gedib başqa yerdə bir dini təbliği və yaxud da hər hansı bir məsciddə bir imam kimi mi, cəmaata vəz, öğüt, nəsiyyət eləyən bir gənc kimi gedib iştirak eləyə bilərmi gücü, qüvvəti özündə varsa, demək ki, gələcəyimiz, gəncliyimiz yaxşıya doğru gedir. Və biz böyüklərin, biz aqsaqqalların, valideynlərin üstünə düşən məsuliyyət də təbii ki, burada çoxdur. Və gənclərin də öz məsuliyyətləri, öz boyunlarına düşən vəzifələr var. İnşallah bugün xütbəmizi İslam və gənclik adından eləyəcəyik. Allah Taala oxuyub, eşidib, faydalanlardan eləsin bizi. İnsan həyatının gənclik dövrü xüsusi əhəmiyyət kəsb edir. Çünki
Gənclik bəşər övladının həyatının ən parlaq dövrüdür. Eyni zamanda gənclik hər bir adam oğlunda özünü dərk etmə və dünya görüşünün formalaşması dövrü kimi səciyyələnir. Odur ki, dinimizdə gənclərin yetişməsinə xüsusi önəm verilir. Axı formalaşmaqda olan gənclər gələcəyin təminatı olmaqla yanaşı, sabahın ağsaqqalları və ağbirçəkləridir. Onlara həm bu cür ictimai, həm də dini vəzifələrin öhdəsindən gəlmək üçün dini mənəvi dəyərlərin təbliği vacib məsələlərdəndir. Bu mənada, gənclərin fizioloji cəhətdən sağlam inkişafı və formalaşmasından ötürü mənəvi, ruhi sağlamlığa ehtiyac vardır. Əbəs yeri deyir ki, insan həyatının bu dövrü həm də sağlamlıq baxımından ən güclü dövr kimi xarakterizə edilir. Bütün bunları nəzərə alan İslam, gənclik dövrünü insanın ən güclü dövrü kimi qiymətləndirir və bu yaş dövrünün səmərəli keçirməsini tövsiyə edir. Necə ki, Allah Təala Yusuf surəsinin 22-ci ayəsində belə buyurmaqdadır. Yusuf gəncliyinin ən yetkin dövrünə çatdıqda ona hikmət, peyğəmbərlik və elm verdik. Ayət kərimədə keçən və yetkinlik yaşı kimi tərcümə edilən kəlmə lüğətdə güc və qüvvət anlamına gəlir. Deməli, ayədən məlum olur ki, gənclik çağı insanın ən güclü olduğu vaxtdır. Ümumi qənaət budur ki, gənclik güclü yaş dövrü olmaqla Allah Təala tərəfindən bizə verilən ən böyük nemətlərdəndir. Bu nemətin qədrini isə vaxtında və zamanında bilmək lazımdır. Bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem 5 şeyin qədrini 5 şey gəlməmiş bilməyi söyləyərək qocalmazdan qabaq gəncliyinin qiymətinin bilinməsini buyurur. Gənclik elə bir nemətdir ki, müəyyən vaxtdan sonra insanı tərk edir. Buna görə də gənclər bu nemət onları tərk etməzdən əvvəl nəfsini tərbiyə etməli. Gənclik dövründən sırf Allah Təalanın razılığını qazanmaq üçün istifadə etməlidirlər. Qeyd edək ki, gənclərin düzgün təlim tərbiyə edilməsi, onlara Allahın mənən, daxilən tanıdılması, uca yaradanın buyurduğu ilahi əmirlərə tabi olmağa və riayət etməyə gətirib çıxarır. Onların bu nemətə şükür etməsi isə Allah Təalaya ediləcək ən böyük ibadətdir. Bu baxımdan Allah Təala yenə Qurani Kərimdə mən cinləri və insanları ancaq mənə ibadət etmək üçün yaratdım buyurur. Ayədən də göründüyü kimi Uca Rəbbimiz insanları ona ibadət etmək üçün yaratmışdır. Adəm oğlunun da ən ali məqsədi Allah Təalanın qoyduğu hökmləri ona vacib olduğu andan yerinə yetirməkdir. İnsan üçün bu hökmləri yerinə yetirmək daha çox onun gənclik dövrlərində sağlam bədənlə rahat olur. Bu da gənclərin dünya həyatını pis əməllərdən qoruduğu kimi axirət evini də bəzəyəcəkdir. Necə ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem bu barədə Allah Təala heç bir kölgə olmayan qiyamət günü 7 qisim insanı ərşin kölgəsində himayə edəcək. Gənclik illərini Allaha ibadət etməklə keçirən gənci, məscidlərə könül verən, məscidlərə bağlı olan gənci, yəni insanı buyurur. Rasulullah sallallahu aleyhi ve sellem buyurduğu hədisdən bir daha aydın olur ki, gənclər ibadət və itaətə bağlı olmaqla pis işlərdən çəkinirlər. Bir də bu işin qardaşlar, media, mətbuat, bugünkü təbirlə desək, sosial media yönü var. Yəni, gənclərin oradan necə təsirləndiyi, oradan hansı faydalı şeyləri götürdüyü və ya ziyanlı şeyləri götürdüyü, bu da göz önündə olmalı. Yəni, hər birimizin, istər media qurumlarının, istər mətbuat qurumlarının, televizorların, televiziyaların üstünə də düşən bir vəzifə var. Çünki bu gənclik, bu cəmiyyət hamımızındır. Birimizə toxunan xəstəlik mütləq o birimizə də toxunacaq.
Qur'an-ı Kerim gənclərə ibadətlə yanaşı valideynləri və mehriban valideynləri ilə mehriban davranmaqlarını, onların qayğısına qalmaqlarını da əmr edir. Çünki valideynlər bizim dünyaya gəlişimizdə vasitə olan insanlardır. Zəif və aciz halda dünyaya göz açan övlad Allah Taala'nın lütuf və kərəmi ilə valideynlərinin şəfqət və mərhəməti sayəsində böyüyür. Valideynlər uşaqlarını boya başa çatdırana dək hər cür fədakarlığı edir. Əvəzi ödənilməyəcək şəkildə zəhmət çəkirlər. Bunun müqabilində hər bir insan ata və anasına hörmət etməyə borçludur. Gələcəyimiz olan gənclərin bir çox bəladan uzaq olması üçün marifləndirici məlumatların onlara tez-tez çatdırılması zəruridir. Bugün dünyanın ən böyük bəlalarından biri də pis vərdişlərə quruşanmaq, narkotik maddələrdən istifadə etməkdir. Ən qorxulusu isə olur ki, insanlıq üçün böyük bəla olan narkomaniya hələ həyatı təcrübələri formalaşmayan gənclər və yeniyetmələr arasında daha geniş yayılmışdır. Gənclər çox vaxt təcrübəsiz olduqlarına görə alkoqolizmə və narkomaniyaya daha tez düçar olurlar. Bundan əlavə, yağışdan sonra artan göbələklər kimi çoxalan sosial şəbəkələrdə mənəvi əxlaqi dəyərlərin körlanmasına xidmət edən video çarxların yayılması da gənclərin mənəvi psixoloji durumuna mənfi təsir edir. Gənclərimiz belə video çarxların əsil mahiyyətini, arxasında gizlənən çirkli məqamları dərk etmədən onların zahiri şirinliyinin aludəçisinə çevirirlər. Bu bəlaların məhvedici nəticələrinin gənclərə vaxtında başa salınması, onların mənəvi cəhətdən düzgün tərbiyəsi və onlara sosial medianın elmi halının öyrədilməsi belə neqativ halların, pis vərdişlərin aradan qaldırılmasına böyük köməklik göstərə bilər. Bu baxımdan cəmiyyətimizin inkişafı və gələcəyimiz naminə gənclərin bu istiqamətdə daim marifləndirilməsi mühüm şərtdir. Gələcəyimiz olan yeniyetmə və gəncləri mənəvi cəhətdən yoxsullaşmağa qoymamaq, onları cəmiyyət üçün layiqli şəxsiyyət kimi yetişdirmək daim diqqət mərkəzində saxlanılmalıdır. Bu məsuliyyət hər birimizin üzərinə düşür. Ələ inə əhsənəl kələm, və əbləğən nizam, kələmullah.